Fransa prezidentinin bölgədə mövcud vəziyyəti növbəti dəfə təhrif eləyən mövqeyi ikili standartların və qərəzin bariz nümunəsidir. Bu fikirlər Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Fransa prezidenti Emmanuel Macronun TF1 və France 2 kanallarına müsahibəsi zamanı səsləndirdiyi fikirlərə dair şərhində yer alıb. Bildirilib ki, özünü yalandan insan haqlarına və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransanın Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət və özünün orientalizmə sökünən müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqazlı regionunda neokolonist mənfur təcrübəsini tətbiq etməyə çalışması Azərbaycan-Ermənistan məsələsində xristianlıq faktorunu qabartması, keçmiş münaqişəyə din amili ilə yanaşması təhlükəli və qəbul edilməzdir. Azərbaycanın öz suveren ərazilərində Ermənistanın 30 illik işğalına son qoyması, həyata keçirilən tədbirlər Azərbaycanın beynəlxalq hüquqla təsbit edilən legitim haqqıdır. Azərbaycan öz torpaqlarından erməni silahlı qüvvələrinin ərazilərimizdən çıxarılması və erməni silahlı birləşmələrini tərk silah etməsi ilə yanaşı, erməni sakinlərə yardım göstərilməsi və onların Azərbaycan cəmiyyətinə reinteqrasiyası işini həyata keçirir deyə Xarici İşlər Nazirliyinin sözcüsü vurğulayıb.